Bugün gece saat 00:00'dan itibaren Nazirlər Kabineti yanında operativ qərargahın ölkədə xüsusi karantin qaydalarının sərtləşdirilməsi qərarı qüvvəyə minib. Trendin məlumatına görə, artıq gecə saatlarından itibaren fəaliyyətinə icazə verilən bəzi dövlət qurumları əməkdaşları istisna olmaqla vətəndaşların evdən çıxması qadağan edilib. Fəaliyyətinə icazə verilən şəxslər isə yalnız təmsil etdikləri orqanın xidməti avtomobilləri ilə hərəkət edə bilər. Gecə saat 00:00'dan itibaren daxili işlər orqanları əməkdaşları küçələrə nəzarəti gücləndirib. İcazəsi olmadan hərəkət edən şəxs məsuliyyətə cəlb olunur. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis Polkovniki Kamran Əliyev bildirib ki, operativ qərargahın qərarı qüvvəyə mindiyi andan yol polisləri küçələrə də karantin qaydalarını pozan hərəkət iştirakçılarını saxlayır. Artıq icazəsiz hərəkət edən avtomobillər aşkar edilib. Hazırda proses davam edir. Karantin qaydalarını pozan avtomobillər polis naryadları tərəfindən məsuliyyətə cəlb edilir. Sabah sutka ərzində yollarda karantin qaydalarını pozan hərəkət iştirakçıları barədə məlumat veriləcək. Kamran Əliyev bildirib ki, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron daxilində karantin qaydalarını pozanlarla yanaşı, bu ərazilərin giriş-çıxış postlarından keçməyə cəhd edənlər də aşkarlanıb. Bəzi hərəkət iştirakçıları icazə olmadığı halda rayonlara getməyə və ya bölgələrdən bu ərazilərə daxil olmağa cəhd ediblər. Həmin şəxslər polis naryadları tərəfindən saxlanılıblar.